Dostlar, xoş gördük. Bu gün çox-çox təcili formada metroya 15-20 dəqiqə məsafədə tam dolu əşyalı 2 mərtəbəli evin ümumi qiyməti 52.500 manat. Belə şanslar hər deyəndə düşmür. 52.500 manata metroya 15-20 dəqiqə məsafədə 2 mərtəbə tam dolu əşyalı. Tanış olaq, qarşıda bu gördüyümüz əsas giriş qapısı. Əsas qapıdan evə daxil olduqda bizi geniş bir dəhliz sahəsi qarşılayır. Dəyərli dostlar, Xırdalan dairəsinə çox yaxın bir məsafədə yerləşir. 2 mərtəbə tam əşyalı formada. Bugünkü gündə əlavə 1 manat belə maddi vəsait sərf etməyə ehtiyac yoxdur yaşamaq üçün. Tam hazır qurulu bir ev. Mətbəxi ilə tanış olduq. Sanitar qovşaq, qaz, su, işıq, bütün kommunallar ərazidə fasiləsizdir. Mərkəzi kanalizasiya sisteminə qoşulub. Burada evin qonaq otağı. Elə ilk başda bu otaqdan çəkilişə başlamışdıq. Burada isə yataq otağı. Hər bir otaq genişli, işıqlıdır. Qiymət 52.500 manat. Gəlin həyəti ilə də tanış olaq. Geniş bir həyəti də var. Həyəti ilə də tanış olub videonu yekunlaşdıraq. Dəyərli dostlar, siz də mülklərinizin, evlərinizin, kommersiya əmlaklarınızın alışında, satışında bizimlə əlaqə saxlayın. Təcrübəli və peşəkar realtorlarımızla əmlak sahəsində daima sizlərin xidmətinizdəyik. Gördüyümüz kimi geniş bir həyəti var. Birinci mərtəbədə də otaqlar yerləşir. Təmir edib 4 otaq kimi istifadə edə bilərsiniz rahat şəkildə. Həyətində də şərait yaradılıb. Tam olaraq şərait yaradılmış bir evdir. Yaşayışlı bir evdir. Yaşayışlı ev olduğu üçün də əlavə yaşamaq üçün heç bir manat belə maddi vəsait sərf etməyə ehtiyac yoxdur. Evin fasad görünüşüdür. Birinci mərtəbədə çox genişdir. Yəni hardasa 2.60, 2.70 hündürlüyündədir. Rahat şəkildə otaq düzəltmək mümkündür. Baxın bu hissədə də. Ev bundan ibarətdir. Ətraflı məlumat üçün əlaqə saxlayın. Sağ olun, salamat qalın.